Ümumili lider Heydər Əliyevin 2000-ci il noyabrın 11-də imzaladığı sərəncamla hər il qeyd olunan ədli işçilərinin peşə bayramı qərb bölgəsinin rayonlarında da silsilə tədbirlərlə yadda qalan olub. Şəmkirdə Azərbaycan Ədliyyəsinin yaradılmasının 100 illiyi münasibəti ilə təşkil olunan tədbir ümumilli lider Heydər Əliyevin abidəsini və şəhidlər xiyabanında torpaqlarımızın azadlığı uğrunda canından keçən şəhidlərin məzarlarını ziyarətlə başlayıb. Şəmkir rayon məhkəməsinin inzibati binasında aparılan təmir işləri qanunun aliliyinin qorunması və əməkdaşların iş şəraitinin yaxşılaşdırılması üçün yaradılan imkanlarla tanışlıq olub. Yubiley tədbirində dahi şəxsiyyət Heydər Əliyevin hakimiyyətə qayıdışından sonra Ədliyyə Nazirliyinin yenidən və əsaslı surətdə təsis edildiyi, Azərbaycan Ədliyyəsinin Prezident İlham Əliyevin rəhbərliyi ilə daha da inkişaf etdiyi diqqətə çatdırılıb. Tədbir iştirakçıları Nazirliyin tabeliyində olan orqanların Şəmkirdə fəaliyyətini yüksək qiymətləndiriblər. Göygöldə də Azərbaycan Ədliyyəsinin 100 illik yubileyi tədbiri Ulu Öndər Heydər Əliyevin abidəsini ziyarətlə başlayıb. Azərbaycan Ədliyyəsinin şanlı tarixindən və inkişaf yolundan bu sahəyə göstərilən diqqət və qayğıdan danışılıb. Son illər bu sahədə sürətli tərəqqiyə nail olunduğu xüsusi vurgulanıb. Peşə bayramlarını böyük ruh yüksəkliyi ilə qeyd edən ədliyyə işçilərinin bundan sonra da böyük səy və yüksək məsuliyyət hissi ilə çalışaraq xalqa şərəflə xidmət edəcəkləri, vəzifələrini layiqincə yerinə yetirəcəklərinə əminliyi fayda olunub. Sonda bir qrup əməkdaşa fəxri fərman təqdim edilib. Samuqda da ədliyyə işçilərinin peşə bayramı qeyd olunub. Dahi şəxsiyyət Heydər Əliyevin abidəsini ziyarətlə başlayan tədbirdə Azərbaycanda ədliyyənin davamlı inkişafı və qazanılan nailiyyətlərdən danışılıb. Azərbaycan ədliyyəsinin və məhkəmə hüquq sisteminin mütərəqqi islahatlar aparılmaqla təkmilləşdiyi səlahiyyətlərin xeyli genişləndiyinə diqqət çəkilib. Qanunun aliliyi və insan hüquqlarının təmin olunması istiqamətində atılan addımlar təqdir edilib. Sonda qabaqcıl ədliyyə işçiləri mükafatlandırılıblar. Tovuzda keçirilən yubiley tədbirinin iştirakçıları da ümumilli lider Heydər Əliyevin abidəsini ziyarət ediblər. Demokratik cəmiyyətdə müstəsna əhəmiyyət daşıyan məhkəmə hakimiyyətinin fəaliyyəti yüksək qiymətləndirilib. Ən müasir informasiya kommunikasiya texnologiyaları ilə təchiz edilən məhkəmə binalarının inşa edildiyi, əhaliyə göstərilən hüquqi xidmətin keyfiyyətinin və ədalət mühakiməsinin səmərəliliyinin yaxşılaşdırıldığı diqqətə çatdırılıb. Sonda səmərəli fəaliyyətləri ilə fərqlənən ədliyyə işçilərinin bir qrupuna rayon icra hakimiyyətinin fəxri fərmanları və hədiyyələri təqdim edilib. Vəfa Şairova, Natiq Hüseyn, Şəmkir, Göygöl, Samux, Tovuz.